Füzulidə mənim göstərişimlə beynəlxalq aeroport tikiləcəkdir. Artıq göstəriş verildi, indi yerlər seçilir, minalardan təmizləmə işləri aparılacaqdır. Mən göstəriş vermişəm, bu il Füzulidə beynəlxalq havalimanı yaradılmalıdır. Hər halda uçuş enməz olağı istifadə verilməlidir və oradan Şuşaya məsafə də yaxındır. Çünki vaxtı ilə Sovet dövründə Şuşaya getmək üçün ya gərək Xankəndidən gedəydin, ya da ki, Laçın dəhlizi üzrə. İndi isə biz yeni yol açırıq. Əlbəttə, o yollarda var və bizim vətəndaşlar bugün orada təmir, bərpa işlərini aparanlar da bu yollardan istifadə edilir. Ağdam, Xankəndi, Şuşa yolu və Laçın dəhlizi üzrə, yəni bu yollar bizim üçün açıqdır. Biz ora gedməliyik, gəlməliyik, nə vaxt istəsək və elə də olacaq. Ancaq Füzuli Beynəlxalq Aeroportunun ikincisi xarici qonaqların Şuşaya dəvət edilməsi üçün imkanlar yaradacaq. Çünki ora gəlib, ondan sonra qısa müddət ərzində Şuşaya getmək mümkün olacaqdır.